Sosial Tədqiqatlar Mərkəzinin mətbuat xidmətinin rəhbəri politoloq Əziz Əlibəyli 3-cü Qarabağ savaşının baş vermə ehtimalından danışıb. Politoloq Koçaryanın Rusiyalı jurnalist Vladimir Poznara verdiyi ötən günkü müsahibəsinə istinad edib. Belə ki, Əziz Əlibəylinin fikrincə Koçaryan əsasən Putinin 2-ci Qarabağ müharibəsində oynadığı rola işıq salıb. Sosial Tədqiqatlar Mərkəzinin rəsmisi həmçinin müsahibədən irəli gələn nəticələrdən də söz açıb. O bildirib ki, bunlardan biri müharibəni Rusiya yox, Ermənistan uduzub, fikrini tirajlamaqdır. Digər nəticələr belədir. İndiki hakimiyyətdən Rusiya narazıdır. Revanş indi mümkün deyil, amma mümkündür. Rusiya istəsə 3-cü savaş olacaq. Çünki indiki status ədalətsizdir. Nikol Paşinyan Azərbaycan üçün ən ideal tərəfdaşdır. Revanşistlər həmişə hakimiyyətə gəlmək imkanına malikdir və potensial təhlükələri Koçaryan da qeyd edir. Mütləq bir müharibəyə ehtiyac olduğunu deyir. Bu, Nikol devrilən günün sabahsından başlaya bilər. Müharibəni Moskva istəyir, ən azından Koçaryan onun imicini xilas etməyə çalışır. Politoloqun sözlərinə görə Robert Koçaryan həmçinin keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti rayonlarına daxil olan itirilmiş ərazilərin bəzi hissələrinin qaytarılması ətrafında danışıqlar aparılmasını mümkün hesab edir.